meseleleriyle meşgul olan, olmayan ham öyle bir ağızdan deyirdi ki, münaqişənin hərbi həlli yoxdur. Mən de son illər ərzində bir çox ölkələrdə rəsmi səfərlərdə olmuşam. Həm əlbəttə ki, bölgə ölkələrində, başqa ölkələrdə bütün bu səfərlər işıqlandırılır. Bir çox hallarda heç bölgə ilə bizim regionumuzla əlaqəsi olmayan hansısa mənim həmkarım deyirdi ki, münaqişənin hərbi həlli yoxdur. Məsələn, hardan bilirsən? Deyiblər ki, bax, bunu deməlisən İlham Əliyev. Deyiblər, müxtəlif dairələr idarə etmə, dünya idarə etməsində fəal rol oynayan ölkələr, dairələr bunu deyirlər. Ki, belə demək lazımdır. Ki, bizi çəkindirək bu yolda. Heç və bu olmasın. Status quo əbədi qalsın. Dəyişdirilməsin. Halbuki bəzən də deyirlər ki, status quo qəbul edilməzdi. Amma sonra bundan da necə deyirlər, vaz keçdilər. Başladılar demək ki, status quo dayanıqlı deyil. Deməli, qəbul ediləndir. Amma bizim üçün qəbul edilən deyildi. Biz tək başına Ermənistan, onun havadarları, onun himayədarları və ermənipərəst qüvvələr qarşısına çıxmışdıq. Tək başına. Heç kim bizə sərf eləməyən sülh müqaviləsi variantına məcbur edə bilmədi. Halbuki bir neçə dəfə belə cəhdlər oldu. Bir neçə dəfə hətta müəyyən saxtakarlıq edərək sənədlərin deməli tərtibatında güya səhvlər olubdu deyə bizi hansısa varianta təhrik etmək, sövq etmək çalışırdılar. Amma keçmədi, keçməyəcəkdi. Çünki güclü iradə var idi və var. Və Azərbaycan xalqının maraqları hər şeydən üstündür. Və torpaqlarımızın işğaldan azad edilməsi ən başlıca vəzifə idi. Və biz bu vəzifəyə doğru, bu hədəfə doğru inamla addımlayırdıq. Son illərdə vəziyyət gərginləşməyə başlamışdı. Çünki Ermənistan da artıq öz niyyətini gizlədə bilmirdi. Çünki danışıqların faktiki olaraq mənası itmişdir. Və təkcə bu son 2 il ərzində yox. Oradasa 5-6 il artıq mənası itmişdir. Ermənistan müntəzəm olaraq işğal edilmiş torpaqlarda hərbi təlimlər keçirirdi. O hərbi təlimlər Ağdam rayon ərazisində keçirilirdi. Bu təlimlərdə 10 minlərlə canlı qüvvə iştirak edirdi Ermənistanın rəhbərliyinin sözlərinə görə. Bizim mövqələrimizə qarşı hücum təşkil edilirdi. Hərbi vertolyot hücum etmişdi və o vertolyot vuruldu və o da Ermənistana imkan verdi ki, bunu bəhanə gətirərək desin ki, bəli, Azərbaycan bizim vertolyotumuzu vurdu, danışıqlar indi dayanmalıdır. Hər dəfə müəyyən irəliləyişə imkan yarandıqca belə təhribatlara əl atırdılar. Aprel döyüşləri Ermənistana dərs olmadı və bir neçə gün davam edən aprel döyüşləri kiçik də olsa bizim qələbəmizlə nəticələndi. Ermənistan məcbur oldu. Yerinə oturduldu. Torpaqlarımızın bir hissəsini biz işğalçılardan azad etdik. Göstərdik ki, bizi heç kim və heç nə yolumuzdan döndərə bilməz, çəkindirə bilməz. Amma dərs olmadı onlara. Aprel döyüşlərindən sonra o vaxtki Ermənistan rəhbərliyi demək olar ki, söz vermişdi ki, işğal edilmiş torpaqlardan çıxacaq. Bu həqiqətdir. Amma sonra orada ya özləri təşkil eləmişlər, ya doğrudan da belə hadisə baş verdi, polis bölməsi zəbt edildi, terrorçu qrup orada terror aktı keçirildi və ondan sonra Ermənistan rəhbərliyi dedi ki, görürsünüz, burada vəziyyət gərgindir, biz bunu edə bilmirik. Bizi aldatdılar. 2018-ci ildə
Günlük əməliyyatı, Naxçıvan əməliyyatı, bu da